biz də bax o insanlardan, böyüklərimizdən, 93 şəhidlərindən, o 93-də 18-dən üzü bəri görə gəliblər, onlardan yıxamaq. Görüm, keçək. Yetir buramı çarmı alır. O da mənim elə əmdir, 4 uşaq boydur. Dünyasının tərəfində əm oğlunun 15 yaşı ancaq olardı, 14-15 yaşı. Əm büyüyün. Allah hər birisine rəhmət eləsin. O, məhz bunu da bura mən keçib gəldim vaxtda, əşlərimdən qəhrəmanlarımın hər birisinin qəhrəmandır. Qəhrəman yazmaqda məqsədim qəhrəmanlarımızdır. Bu qəhrəmanlarımızda vətənpərvər vaxtlarımız unutmasın. Elə o gördüğümüz oradaki məktəbdə, məktəbə də elə birinci İlham Bulevin adı verilir. Sonra keçdi, Əliyev Zahid əslən Cabrayılıdırlar, elə o vaxtdan Qaşqırdır, orada müharibə şəhid olub. Bir qardaş da Arif'dən Allah səbir versin, o ailəsinə yaxınına. O şükrən olsun işte, o 3 nəfər ayaqlı silah düşən vaxtlarında Mahmud Öfümdə Soğuqan oğlunun qardaşlığını yəni ki, buraxılsa edirlər, birisi 16 ilə o olmalıdır. Ata sanatsa ürək patladı. 5 mayın 1-də. 5-də. Yusuf Elnur Balayoğlu bizim çiftlikdəndir. Atası da yaxınlıqda gedib istəyir. Rəhmətə getdi. O da kəndimizin ağsaqqalı idi. Yaralardandır. Allah rəhmət eləsin hamısına. Digəri 44 günlük şəhidimiz İmamzadə Hilal Sabiroğlu. Bakıdan bunu tanıyıram. Bakıda yaşayırlar. Bəli, atasının onun şəkli mənim qulağımda da var. Bəli. Qulaqda da var, mənim qulağımda da var. Evlər də yuxarıda da qonşudur. Tənərdə getdilər. Buradadılar. Aslında bu qardaşımız da kəşfiyyatçı idi. Burada bizim terör şəhidimiz Rəsul Nurəddin Akifoğlu. Onun da atasının ürəyi partladı, 3 uşaqla. Üçdən də övlad qoydu getdi, yadgar vətənə. Hazırda atası da ürəyi, geç atışlarının ötəsində ürəyi. Amma ağlayır, ürəyim boşaldı, amma ata ikisində təşəkkür. Allah bütün dünyasını dəyişən, şəhidlərimizin dünyasını dəyişən valideynlərinə, bacısına, qardaşına, ailəsinin övladına, onların içində övladları o dünyası dəyişən də var. Yəni Allah bütün məkanını, cənnət ruhunu şadlanma. O dünyada qovuşsun. Allah cəm şəhərlərimizə rəhmət. Allah sizi də var eləsin. Allah canınızı sağ eləsin. Sən də sağ ol qardaş, başa dönüm. Çox əziyyət çəkdiniz, zəhmət çəksən. Bir əziyyət yox. Mənim üçün nə eləsək, onların bir damla tükünü qaytara tutuyorum. Çox sağ ol. Bir şey də qeyd edelim ki, bax bunlar gəlib ziyarət ediyor. Meşə yanır, qaranmış dimdiyində su gətirir o meşəni söndürməyə. O meşəni söndürən deyil. Biz o ziyarətlə, şəhid evi hər zaman ziyarət yeridir. Qapısını açıb, ananın, o atanın, o şəhidin övladının üzün güldürürsə, bir balaca təbəssüm yaradırsa onun sifətində. Nə xoş bizim halımızda, bir balaca mərhəmət ürəyinə su çiləmiş olursa onun yanan ürəyinə. Onlar üçün bizdən nə umurlar, pul istəmirlər, para istəmirlər, bizə sadəcə diqqət. Şəhid diqqətdə qalmalıdır ki, o bizim üçün şəhid. Bir dənə o anası üçün şəhid olur, hamımızın anası üçün. Hamımızın bacısını bizim Bəli, qeyrətimizi çəkiblər, düzdür. Onlar bu ilə torpağın altında, məhz bu ilə biz torpağın üstündəyik. Böyüdə Allah yerli o kişilər səbəbdir. Yəni çalışan şəhidlərimizi unutmayan, nə də unutmağa yol verməyən. Allah şəhiddən də rəhmət eləsin. Amin. Allah qazilərimizə, veteranlarımıza da can sağlığı versin. Amin. Allah qazilərimiz də, o cümlədən müharibə iştirakçılarımız da, veteranlarımızı, Allah müzəffər ordumuzu qorusun. Amin. Amin Allah. Başımıza dəyməsin. Dövlətimiz öz axarı ilə inşallah hər zaman zəfər qələbə çala-çala gedək. İnşallah, Allah inşallah. kömək olsun.